Children, salam uşaqlar. Bugünkü dərsimiz iş dəftərindən səhifə 46-47-də Unit 6, bölmə 6, Lesson 2. Dərs 2-dir. Gəlin qısaca bir xatırlatma edək. Ondan sonra isə iş dəftərimizə geri dönək. Dərsimizi açıram. Mən hardan bildim? Burada student book-da işarə edəcək səhifə 52-53-də uşaqlar. Gəlin baxaq. Writing, yazmaq, drawing, rəsim çəkmək, playing soccer, futbol oynamaq, singing, mahnı oxumaq, reading, yazı oxumaq, doing, eksperiment etmək uşaqlar. Biz bunu xatırladıq. İndi isə tapşırığımıza keçə bilərik. Demək, biz burada baxıb uyğunlaşdıracaq şəkillərə uyğun. Bu nəyin işarəsidir? Drawing-in işarəsidir. Drawing, rəsim çəkmək. Bu nə işarəsidir? Playing soccer, futbol oynamağın işarəsidir uşaqlar. Bu nə işarəsidir? Reading-in işarəsidir. Reading, oxumaq. Bu isə mahnı oxumağın işarəsidir. Singing, oxumaq. Reading, oxumaqdır. Singing isə mahnı oxumaqdır uşaqlar. Bu isə gördüyünüz kimi yazı alır. Üzərində yazılar var, əlində qələm var. Writing, yazmaq deməkdir. Bu isə eksperimentlər edir və ailə maskesi taxıb doing experiments, eksperiment etmək deməkdir. Burada deyək ki, cover, bağlayın, say, deyin, and check və sonra isə yoxlayın. Mən bu səfər Balaca Şəhzadə adlı bədi kitabımı qoyuram. İndi isə üstünü örtdüm, mən başlayıram deməyə. Birinci sözüm uşaqlar, writing, yazmaq, drawing, rəsim çəkmək, playing soccer, futbol oynamaq, singing, mahnı oxumaq, reading, oxumaq, doing experiments, eksperiment etmək. Siz bunu necə deyə bilərsiniz? Buradakı şəkillərdən baxıb da anlayıb deyə bilərsiniz uşaqlar. Bu qədər. İndi isə gəlin bura baxaq uşaqlar. Burada görürsünüz ki, mən hər yeri düsturlar eləmişəm. İndi isə bunların mənasını başa salıram. Burada birinci gəlin bura baxaq. Biz bu... Ümumiyyətlə, bu səhifəni işləmək üçün bunların məntiqin başa düşməyi uşaqlar. Deməli, birinci təsdiq cümlə düzəlmək üçün I, you, we, they-dən sonra do qoyuruq. Məsələn, I, do, you, do, we, do, they, do. Does qoymuruq uşaqlar, do qoyuruq. İnkarda isə I don't, you don't, we don't, they don't qoyuruq. Bu düsturları başa düşsə, siz heç vaxt qarşıdırmayasınız. Sualda isə do-nu qarşıya keçiririk uşaqlar. Don't-u yoxa. Do-nu bunların qarşısına keçiririk. Do I, do you, do we, do they kim. Yəni, deməli, təsdiq də sonda, sual da əvvəldə, inkarda isə don't işləndi. İncə bunun cavabına baxaq. Müsbət cavabı, mən bura müsbət işarəsi qoyum. Müsbət cavabı yes var. Yes, I... Do, yes ilə do olduğu kimi qalır. Sədcə onların arasında I, you, we, they qoyarlıq. Amma he, she, it qoya bilmərik. Yes, I, do. Buradakı do-ya görə he, she, it qoya bilmərik. Do varsa, yes, I, do. Yes, we, do. Yes, you, do. Yes, we, do. Yes, they, do. Axtda isə bu səfər he, she, itindir. Ona keçməyək hələ, bura keçək. İnkarına baxaq. No, no. Don't var. Biz onun arasında heç şey it qoya bilməyik. Çünki don't nə? No, I don't. I. No, you don't. You. No, we don't. We. No, they don't. İşlənir uşaqlar. Bu bilər də o şəkildədir. Mən isə aşama kimi videoda qalacaq. İndi isə ikinciyə baxaq. İkincidə nə edirik? Bu səfər işarəliyirik. Mən doğrulam bu şəkildə sarılamışam. Baxaq. I don't. Gördüyünüz kimi I-dır. Və I-dan sonra nə deyirdik? Don't işarəsini qoyurduq. I don't. İnkar cümlədir. I don't like writing. Mən yazmaq sevmirəm. Niyə doesn't qoymuram? Çünki doesn't-ı biz he, she, it olanda qoyuruq uşaqlar. He, she, it qoyanda doesn't qoyuruq biz. İkinciyə baxaq. He, don't yoxsa doesn't. Biz dedik ki, he-də biz doesn't qoyuruq. Don't qoymuruq. He doesn't like drawing. O, rəsim çəkməyi sevmir. İndisə burada. Burada biz birinci baxmalıyıq bura. He-di. He-dən sual cümləsində gördüyünüz kimi burada he-dən əvvəl nə gəlb uşaqlar? Does gəlb. Biz nə seçməliyik? Does seçməliyik. Does he like singing? Deyir, o mahnı oxumaq sevir. Yes, he do, yoxsa does. Bura baxaq. Yes, he-də axı. Yes, he does. Deməli, o mahnı oxumaq sevir. Yəni, bu düsturlar bilsə, sizin üçün bu qaydalar çox asan olacaq uşaqlar. İstə, üstün tapışığımıza baxaq. You-ya baxıraq uşaqlar.
Yunu biz harada göstərdik? Baxın burada. Do you sütunların əvvəlinə keçir. Do you like drawing at school? Deyir, sən məktəbdə rəsm çəkməyi sevirsən? Cavabında isə yes, I do. Bəli, mən sevirəm. Art is my favorite class. Rəsim mənim ən sevdiyim dərsdir uşaqlar. İndi isə bura baxaq. Your brother-dan söhbət gedir uşaqlar. Your-dan odaqlanmayın. Your brother, onun qardaşı. Qardaşını nəyin əvəzli yeri əvəz edəsək? He-lə. He-lə də cümlədə baxırıq. He-dən əvvəl nə gəlib? Does gəlib. Does your brother like drawing? Deyir, sənin qardaşın rəsim çəkməyi sevir. No, he doesn't. Xeyr, o sevmir. Bu dialoglar bu qızla bu uşağın arasında gedir uşaqlar. İndi isə bura baxaq. Yenə he. Burdakı sadə dəyişdirib uşaqlar. He-dir. He-nin əvvəlinə var. Does var. Burada sual cümləsi olduğuna görə. Does he like playing soccer? Deyir, o futbol oynamağı sevir. Yes, he does. Bəli, sevir. Baxın uşaqlar bura. Yes, he does. Bəli, o sevir. It is. It's his favorite activity. Deyir, bu onun sevimli aktivitesidir. Uşaqlar, bugünkü dərsimizdə bu qədər. Sağ olun, salamat qalın. Siz çıxın, mən sonra çıxacağım uşaqlar. Sizlə çıxmamışsınız. Yaxşı, onda mən çıxım. Sağ olun.